Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhəri Köhnə Bazarın qarşısında orijinal 3 otaqlı və əşyalı olaraq satılan, təcili satılan bir mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz 7 mərtəbəli binanın ikinci mərtəbəsidir. Ümumi sahəsi 83 kvadratdan ibarət. Mənzildə görünən əşyaların demək olar ki, 80-90% əşyalar qalacaq. Əşyaların bir çoxu qalacaq. Buradan 1-2 əşya çıxarılır. Mənzilin qonaq otağını görürsünüz. 83 kvadrat orijinal 3 otaqlı bir mənzildir. İkinci mərtəbədə yerləşir. Qonaq otağımız. Mənzilin panoramasını çəkib sizə təqdim elədim. Buradan 2 nömrəli və 9 nömrəli məktəblərə çox yaxın bir məsafədə yerləşir. Mənzilin yerləşmə yeri, qiyməti həqiqətən çox əladır. Qonaq otağı və burada bizim mətbəx, sanitar qovşağı. Təcili satıldığı üçün, yəni bazarda bu qiymətdə belə mənzillər çox nadir hallarda olur satışda və burada yerləşir bizim digər bir yataq otağı. Mənzildə əşyaların bir daha qeyd edirəm, bir çoxu qalacaq. 80-90% əşya qalır, 1-2 dənə əşya çıxarılacaq. Əşyalar görürsən hamısı yaxşı səliqəli mebellərdir. Keçək mənzilin ikinci yataq otağını da çəkib sizə təqdim edim. Və burada yerləşir bizim ikinci yataq otağı. Mənzilin satış qiyməti 133 min manat. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Əlavə sual olarsa aşağıda sağ tərəfdə bizim əlaqə nömrəsi var. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.